Hər zaman nə baş verirsə, xeyirliyə baş verir. Bunu heç vaxt unutmaq olmaz. Hətta ən pis hallarda belə oradan özümüz üçün mütləq şəkildə nəsə bir xeyir tapacaq, buna inanmalıyıq. Ona görə də həyatınızda hər hansı bir balaca, böyük fərqi yoxdur miqyasından asılı olmayaraq bir uğursuzluq varsa, mütləq düşünün ki, bu böhrandan bir xeyirlə çıxacaq. Xeyirlə günümüzü, ayımızı, ilimizi başlamaq üçün isə mütləq təhsil saatını izləmək lazımdır. Mən pilot olmaq istəyirəm. Mən cərrah olmaq istəyirəm. Я хочу стать стоматологом. Amma mən Azərbaycanda qabiliyyət imtahanını keçə bilmədim. İmtahandan yetərincə bal toplaya bilmədim. Но я не смог набрать для себя необходимый балл. Pilot olmaq hayallarımı gerçəkləşdirmək istəyirəm. Mənim hədəfim var və mən inanıram ki, bu uğuru əldə edəcəm. Но несмотря ни на что, я буду следовать за своей мечтой. Bəli, bunların heç biri əl çatmaz deyil. Sadəcə attestatınla heç bir imtahan nəticəsi olmadan elə indi qeydiyyatdan keç, xəyalındakı peşəyə sahib ol. Sən də ixtisasını seç, rəsmi qəbul sənədini bizdən al. Mehriban xanım, sizi yenidən təhsil saatında görməyə çox şadıq. Tamaşaçılar sosial şəbəkədə yazıblar ki, məhz Mehriban xanıma bu sualı verin. Çünki belə deyək, hər bir abituriyentin, hər bir valideynin öz enerjisinə uyğun, öz dünya görüşünə uyğun bir təhsil ekspertləri var ki, onlar öz suallarını məsələn, bunu mütləq Mehriban xanımdan soruşarsınız. Əziz dostlar, sizin sevdiyiniz, güvəndiyiniz, etibar etdiyiniz təhsil üzrə ekspert, xaricdə təhsil üzrə ekspert Mehriban xanım Nəsirova yenidən bizimlədir. Qeyd etməliyəm ki, o İstanbul Qrup xaricdə təhsil şirkətinin əməkdaşıdır və sizin suallarınızı ünvanlayacaq. Elə çox uzağa getmədən istəyərdim ki, İstanbul Qrup haqqında məlumat verəsiniz. Mən də sizi, tamaşaçılarımız, hər kəsi salamlayıram. Dəvətiniz üçün xüsusi təşəkkür edirəm. Biz sizin aracılığınızla xaricdə təhsil almaq istəyən abituriyentləri, xüsusilə də imtahan nəticəsini əldə etmiş, yəni belə deyək də, zəif nəticə əldə etmiş abituriyentlərə daha düzgün şəkildə yol göstərə bilirik. Bəli. İstanbul qrup olaraq biz 11 ildir ki, artıq fəaliyyət göstəririk rəsmi şəkildə və hər il yüzlərlə tələbələri oxumaq istədikləri ölkələrə yola salırıq. Oxuduqları müddətcə də, belə deyək də, köməklərində oluruq. Bizim səlahiyyətimizdə olan hər hansısa bir, belə deyək də, köməyimizə ehtiyacı olan bir məqam olarsa. Bildiyim qədər və bunu artıq, belə deyək də, o sizin xəttinizlə xaricdə təhsil alan tələbələr də deyir ki, bizim hansısa balaca, böyük çətinliyimiz olan kimi biz Mehriban xanıma ya zəng eləyirik, ya yazırıq, o da qısa vaxt ərzində həll eləyir məsələni. Bu çox vacibdir ki, bizim uşaqlar bilmədilər ki, onların belə deyək, yanında sizin kimi böyük bacılar var, onlara yol göstərən var. Mən bunu artıq təhsil saatı, belə deyək də, efirə çıxandan hər gün, hər dəfə valideynlərin diqqətinə çatdırıram ki, bəzən bizim saflığımızdan, bizim ürəyimizin təmizliyindən kimlərsə sui-istifadə eləyə bilər. Özü də indiki dövrdə özünüz də fikir vermişsiniz ki, mövsümü xarakter daşıyır bu artıq. Maraqlı şirkətlər çıxır ortalığa, sosial şəbəkələrdə reklamlarına rast gəlirik. Bəzən fərdi şəxslər bunu həyata keçirir. Bax, bütün sonra da yaxşı olmur da onun nəticəsi. Mən belə neqativ danışmaq istəmirəm. Bütün bunlardan uzaq olmaq üçün nələri etmək lazımdır? Mehriban xanım deyəcək. Bəli, çox düzgün vurğuladınız. Həqiqətən də hal-hazırda xaricdə təhsil şirkətlərinin sayı getdikcə artmaqdadır və xüsusilə də bu mövsüm ərəfəsində bəli, hətta fərdi fəaliyyət göstərən şəxslər də var ki, sırf xaricdə təhsil işini görürlər. Mən sadəcə tövsiyə eləmək istərdim valideynlərə ki, hansı ki şirkətə müraciət eləyirlər onların belə deyək də, əməkdaşlıq etmək üçün rəsmi qəbullarının alınması üçün ilk öncə əmin olsunlar ki, həmin şirkət rəsmi şəkildə fəaliyyət göstərirmi? İşi görmək üçün aralarında rəsmi müqavilə, hüquqi şəkildə müqavilə imzalanırmı? Hansı ki seçdiklər universitet, ixtisas orada qeyd olunmalıdır, hüquqlar, xidmətlər hamısı orada qeyd olunmalıdır ki, sabah hər hansısa xoşa gəlməz bir hal yaşanarsa, o müqaviləyə əsasən nəsə tələb eləyə bilsinlər.
Bütün bu sadaladığımız da məhz İstanbul qrupu digərlərini fərqləndirir. Çünki sizə tam hüquqi əsasları olan razılıq əldə edəcəksiniz, möhürlü, imzalı və bu müqavilə elədi ki, hər iki tərəf üçün vacibdir. Nə şirkət, belə deyək, öz öhdəliyindən kənara qaça bilmir, nə də valideyn. Hal-hazırda bilirəm ki, zaman keçdikcə universitetlərin ayırdığı tələbələr üçün o kontingent, o limit azalır get-gedə. Ona görə də valideynlər, abituriyentlər biraz cəhd tərpənsinlər, Mehriban xanımla tez əlaqə qursunlar və bütün məlumatları alsınlar. Çünki hər saat ki keçir, orada artıq kimsə gedir o tələbə yerini belə deyək götürür, yerində oturur. Bax, ona görə istəyirdim bilim ki, hal-hazırda hansı ölkələrə imtihansız Yəni, qəbul mümkündür. Hal-hazırda İstanbul qrupu olaraq Rusiyada, Ukraynada, Türkiyada və Avropanın bir neçə ölkəsinə rəsmi şəkildə qəbul həyata keçirdirik. Sadəcə atistatla, yəni tam imtihansız şəkildə. Və çox düzgün qeyd etdiniz ki, həqiqətən də bizə kontenjan sayı məhdud sayda verilir zətən. Və onlar da tez bir zamanda dolur. Əlimizdə gün keçdikcə ixtisaslar da azalmağa başlayır, universitetlərin də sayı azalmağa başlayır. Xaricdə təhsil almaq istəyən tələbə, yəni tez bir vaxtda qərarını versə və yaxınlaşsa, hətta qərar verməyibsə, beynində sualları varsa, tərəddüdətsə, nəsə qaranlıq qalan bir məqam varsa, yaxınlaşsınlar mərkəzimizə, ödənişsiz konsultasiyalarımızdan yararlansınlar, köməklik göstərək, ixtisas seçim etsinlər düzgün şəkildə, universitet seçim etsinlər, ona uyğun da rəsmi qəbullarını həyata keçirdək. Mən də ruhlandıram, mənim də bu dəqiqə imkanım olsaydı, mütləq gedib belə deyim də bir təhsil alardım və inandırım ki, o diplom mütləq tanınacaq Azərbaycanda. Elə yeri gəlmişkən sizdən soruşum ki, bu diplomların tanınması illərlə danışırıq bu barədə, yenə də suallar yaranır. Bir də bir ekspertdən fikir alaq. Bu, valideynləri çox narahat eləyən bir məqamdır ki, diplomlar Azərbaycanda tanınacaq mı? Biz gedirik, oxuyuruq, yəni müəyyən təhsil haqqı ödəniş eləyirik. Yəni, orada oxuduğum müddətcə istərsəməz, yaşam xərcləri var. Yəni, bitirib bura gəlindən sonra biz burada rahat işləyə biləcəyimi, diplomumuz tanınacaqmı? Bunun bir yolu var, belə deyək də, çox rahat bir prosesdir ki, bu prosesi düzgün şəkildə müraciət etsələr, düzgün şəkildə keçsələr və rahatlıqla da diplomları burada tanınacaq. Və mən belə düşünürəm ki, bunu müraciət etdikləri şirkətlərdə də mütəxəssislər düzgün şəkildə yönləndirməlidirlər ki, onlar bunu keçə bilsinlər. Mehriban xanım, siz yönləndirirsiniz, kömək edirsiniz, dəstək olursunuz. Bəli, bəli, bitirib gəldikdən sonra diplomu ilə qayıdan bir tələbənin, burada Təhsil Nazirliyinin və Nazirlər Kabinetinin nəzdində olan Təhsildə Keyfiyyətə Təminat Agentliyi var ki, orada saytda qeydiyyatdan keçmək lazımdır, sənədləri oraya yükləmək lazımdır və dövlət rüsumu var, hansı ki orada ödənilməlidir, orada müəyyən bir dövlət rüsumu var. Onu ödəyirlər və 40-45 gün civarında diplomlarına təsdiq gəlir. Ola bilər ki, intervyuda dəvət oluna bilərlər, təhsil aldıqları dildən və ixtisaslarından sorğusal olaraq diplomlarına təsdiq alacaqlar. Məncə, bunu da etmələrinə haqlar var. Bəli, əlbəttə ki. Çünki əgər bir tələbə 4 il hansı universitetdə təhsil alıbsa, hansı xarici dildə təhsil alıbsa, mütləqdir ki, bu dili də bilməlidir, mütləqdir ki, ixtisası ilə bağlı belə deyək, ən bəsit suallara da cavab verməlidir, bu da öz yerində. Hal-hazırda bilirəm ki, siz dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən özəl və ya dövlət universitetləri ilə sıx əməkdaşlıq edirsiniz. Rusiyada universitetlər var ki, onların da adı kifayət qədər belə deyək, dünya çapında tanınır, dünya miqyasında tanınır. Bilirəm ki, onlarla da əməkdaşlıq edirsiniz. Belə deyək, ora qəbul olmanın şərtləri necədir? Fərqlənirmi, fərqlənmirmi? Şərtlər demək olar ki, eyni gedir. Sadəcə imtahansı sadəcə atistatları ilə qəbul həyata keçirdirik. Transkript lazım olur ki, 9-10-11-in qiymət cədvəli, transkript dediyimiz bir cədvəl var. Onu alırlar oxuduqları məktəbdən və təbii ki, atistatlar olmalıdır. Bu sənədlər olduğu təqdirdə yaxınlaşırlar, rəsmi qeydiyyata alırıq, müraciətlərini edirik universitetə və müraciət olunan gündən haradasa bir ay, ay yarım ərzində rəsmi qəbulları gəlir. Rusiya, bəli, Rusiya son zamanlarda çox, belə deyək də, tələbat görən ölkələr sırasındadır ki, istək çoxdur, xüsusilə də orada tibb oxumaq üçün və yaxud da iqtisad yönlü, idarəçilik yönlü ixtisaslar üçün istək hədsiz dərəcədə çoxdur. Və Rusiyanın çox qabaqçıl universitetləri var ki, orada biz tələbələrə
imtihansız təhsil almaq imkanı yaradırıq. Lomonosov adına Dövlət Universiteti var və yaxud da Seçinov adına Dövlət Tibb Universiteti var. Beynəlxalq münasibətlər var, Rusiya Xalqlar Dostluq Universiteti var ki, ən çox istənilənlər və ən qabaqçıl universitetlər sırasındadır. Belə deyək də, tanınan universitetlərdir. Bəli, bəli. Bu... Və mən sizə bir söz deyim, bu da yaxşı bir şeydir ki, artıq dünyanın belə deyək də, müəyyən bir universitetləri var ki, onların adı artıq brenddir. Bəli. Və əgər hansısa tələbə artıq orada təhsil alırsa, lap gözəl halda, əgər oranın diplomunu əldə edibsə və oranın məzunudursa, bu insan üçün sanki bir sıfır qabaqdadır. Yəni ki, filan universitetin məzunudur. Ona görə də hal-hazırda belə bir imkan varkən, istər Rusiyada, istər Türkiyədə, istər dünyanın bir sıra universitetləri var ki, İstanbul qrup onlarla sıx əməkdaşlıq eləyir. Bu brendi, belə deyək də, yaşamağa övladlarınıza imkanınız var da, niyə də olmasın? Əgər verə bilirsinizsə, bunu verin. Və xüsusilə qeyd etmək istəyirəm ki, Rusiyada hal-hazırda təqaüdlü təhsil proqramı var ki, artıq onların demək olar ki, yerləri bitmək üzrədir. Və bir neçə gün ərzində artıq bağlanacaq. Moskva Politeknik Universiteti var və Rusiya Federasiyası hökuməti yanında olan Maliyyə Universiteti. Hansı ki, Moskva universitetləri içərisində ən qabaqçıl universitetlərdəndir ki, orada siz sadəcə bir dəfə minimal bir məbləğdə ödəniş edirsiniz və 4 il təhsil haqqından azad olmuş olursunuz. Ödənişsiz təhsil alırsınız ki, bu çox, belə deyərində, şansdır tələbələr üçün ki. Həm şansdır, həm də belə deyək də, biz hamımız valideynik, hamımızın da müəyyən bir büdcəsi var. Bu deməkdir ki, biz o büdcəyə uyğun olaraq övladımıza yüksək səviyyəli təhsil verə bilirik də. Bu çox vacibdir. Rusiyadan danışdıq, Türkiyədə vəziyyət necədir? Türkiyə universitetlərinə qəbulu qısa keçərdik üstündə və orada o yerlər nə dərəcədə tez bitir, onun tempini də bilək. Bəli, orada demək olar ki, artıq sistemi müraciəti bağlanan, artıq yerləri dolu müraciəti bağlanan universitetlər də var ki, bitib, bəli. Ona görə də vaxtında müraciət etmək lazımdır. Biz bunu bəzən bildirəndə ki, orada yerlər məhduddur. Valideynlər düşünür ki, biz onlar tez qərar versinlər deyə bunu deyirik. Ancaq həqiqətən də yerlər məhduddur və tez bir vaxtda da dolur. Bir tələbə iki həftə sonra müraciət eləyəndə ki, həmin o universiteti mən istəyirəm, artıq orada bəli yer qalmamış olur. Türkiyədə də həmçinin özəl və dövlət universitetlərinin hər birinə, ki, diplomları da özəl universitetlərə bəzən tərəddüd edirlər ki, yəni tanınmır burada. Elə deyil, həm dövlət, həm özəl universitetlərin diplomları Azərbaycanda dediyim kimi rəsmi şəkildə tanınır və təsdiqlənir və tam imtihansız istədikləri hər bir ixtisas üzrə qəbullarını həyata keçirdirik. Buradan istəyərdim qısa bir haşiyə çıxım. Əziz valideynlər, bilirəm ki, biz hamımız övladlarımız üçün ən sığortalı, ən təhlükəsiz, ən gözəl bir həyat istəyirik və bunun üçün də bütün imkanlarımızı xərcləyirik. Amma inanın ki, dünyanın ən aparıcı, ən bahalı, ən top universitetləri hamısı özəl universitetlərdir. Yəni, düşünəndə ki, özəl universitet yaxşı deyil, sadəcə bunu yadınıza salın və yaxud internetə girib araşdıra bilərsiniz, dünyanın top 10 universitetini yazsanız, Həm təhsil baxımından, həm inkişaf baxımından, müasir texnologiya, əyani vəsaitlər baxımından. İmkanları genişdir, bəli. Burada bir maraqlı məsələ var və mən buna sevinirəm ki, övladlarımızın bir qrupu artıq Şərqi Avropa, Qərbi Avropa universitetlərinə əvvəl də gedirdilər, amma çox az idi. İndi artıq həvəs çoxalıb və bu necə olur? Bir nəfər gedir, oxuyur, görür, yaxşıdır, maraqlıdır, qəşəng keyfiyyətli təhsil var. Buradakılar da yavaş-yavaş oraya cəlb edir. Bunun da çox asan bir yolları var. Mehriban xan bu barədə də danışacaq. Polşa haqqında istəyərdim danışaq. Bəli, Polşa. Oradakı təqaüd proqramları. Latviyadır, Litvadır ki, son zamanlarda həqiqətən də tələbələr tərəfindən çox istənilir. Xüsusilə də bu magistr tələbələrinə aiddir ki, çox istənilən ölkələrdəndir. Və orada xüsusilə də magistrlar üçün çox gözəl imkanlar var ki, bəli. Elə Polşa universitetlərində mən danışmaq istəyərdim ki, WSB Akademiya var orada, WSB Universiteti. Hansı ki, orada magistr tələbələri həftədə 2 gün, həftə sonları dərslərə qatılırlar. Həftə içi onların boş asıda vaxtları olur ki, o vaxtı dövlət icazəsi olan işlərdə də işləyib, öz xərclərini çıxarda bilərlər və yaxud da ki, özlərini başqa sahələrdə də təkmilləşdirə bilərlər ki, bu çox gözəl bir imkandır magistr tələbələri üçün və artıq orada da məhdud sayda demək olar ki, yerlər var. Müraciətlərini tezləşdirsinlər, biz buradan özümüzü tutub demək istəyirik magistr tələbələrinə. Və bakalavr olaraq, bakalavrın ən üstün cəhəti Polşada, ümumiyyətlə Avropada
3 il, digər ölkələrdə 4 ilə bakalavra bitirən tələbələr Avropada 3 ilə bakalavra bitirib beynəlxalq səviyyədə tanınan diplomlara sahib olurlar. Mehriban xanım, mən əgər öz işlərimi onlayn rejimə keçirə bilsəydim, gedib magistra oxuyardım. Bəli. Həqiqətən oxuyardım, çünki WSB Akademiya gedən orada. Çox istəyərdim, çünki bilirsiniz necədir, əvvəllər belə bir fikir var idi ki, universiteti və yaxud ali məktəbi bitirdinsə, bundan məsələ bitdi, diplomum var. Amma bugün belə deyil, bugün dünyada, ölkəmizdə, elə qonşu ölkələrdə elə güclü rəqabət var ki, gərək heç olmasa 3 xarici dil biləsən, heç olmasa əlində 2-3 peşən olsun, özünü daim belə artırasan, bəli. Soruşurlar ki, AIS olmadan gedə bilərimi, oxuya bilərimi, bu prosedur necə aparılır? İngiliz dilini bilmədiklər təqdirdə biz onlara bir illik foundation ala bilərik ki, yəni hazırlıq. Bir il orada hazırlıq keçsinlər ki, bu vizanın alınmasında da onlara rahatlıq yarada bilər ki, foundation qəbul olduğu zaman vizanı da rahatlıqla əldə edir tələbə və gedir orada. Bir il hazırlaşır. Bir il hazırlığın keçir, daha sonra isə birbaşa, birinci kursa başlayır. Mirvan xan, bilirsiniz, əslində o bir il foundation nəyə görə yaxşı bir şeydir? Həm o gənc, belə deyək, orada adaptasiya prosesini keçir. Bəli, bəli, bəli. İkincisi, o danışıq dilinin daşıyan insanlarla ünsiyyətdə olur, onu öyrənir. Üçüncüsü, universitetdə artıq adaptasiya prosesini keçirir. Müəllimlərlə, professorlarla tanış olur. Orada hazırlıq, bəli, foundation hissəsi də ixtisaslarına uyğun olur. Yəni, birbaşa bünövrə olaraq qoyulur onlara ki, həm ixtisas yönümlü hazırlıq keçirlər, həm öz ixtisaslarından olan dərslərə qatılırlar, qonaq qismində iştirak edirlər, dərslərin keyfiyyətindən, universitetin keyfiyyətindən bələd olur. Əla bir şeydir əslində foundation, çünki bütün hallarda üstünlük verir ki, əskilik vermir və sonunda onsuz da bizdə 4 illikdir bakalavr təhsili, amma sadaladığımız... 4 il olmuş olur, bəli. Amma orada 3 ildir. Bəli, 1 ildə foundation olduğu zaman ümumilikdə 4 ilə bitirirlər. Yenə eyni hesab, eyni kitab olur. Ona görə də əla təklifdir, məncə yararlanmaq lazımdır. Yenə deyirəm ki, bizim övladlarımıza verə biləcəyimiz ən gözəl var dövlət, ən gözəl milyonlar, ən gözəl evlər onlara verəcəyimiz təhsildir ki, dünyanın harasına geçsələr, özlərinlə aparacaqlar onu. Bu elə bir şeydir ki, bu təhsilə həqiqətən də yatırım etməyinə dəyir. Çünki bu daha sonra o zaten işlədiyimiz sahədə biz onun qat-qat qarşılığını ala bilirik. Mehriban xanım, sizin sözünüzə qüvvət olaraq heç bilirsiniz necədir? Mən buna bir az mənəvi tərəfdən yanaşıram. Peşədən, qazancdan, puldan, paradan başqa. İstənilən halda elmlə təmasda olan insanın mənəvi dəyərləri də fərqli olur. Əlbəttə ki, dünya görüşü də fərqli olur. Bəli, bəli. Və o, həqiqətən də evinə, torpağına, vətəninə yararlı olmağa çalışır. Yəni, bu elm ki var, insanın beynində ki, o lazım olan prosesləri aparır. Ona görə də mütləq şəkildə övladlarımıza elm verməliyik. Borcla, xərclən olmayaraq da belə. Çünki ondan gözəl bir hədiyə yoxdur və mən istəyərdim ki, qısa da olsa qiyabi təhsillə bağlı məsləhət verəsiniz. Çünki insanlar olur ki, ölkədən çıxa bilmir və yaxud işləyən var və s. səbəblər çox olur. Necə magistra oxuya bilərik və yaxud da ki, mən işləyirəm hal-hazırda, necə bakalavr diplomu əldə eləyə bilərəm ki, öz işimdə daha da irəli gedə bilim. Biz bunun üçün, bəli, Türkiyədir, Rusiyadır, Ukraynadır ki, burada hal-hazırda qiyabi təhsil üçün də qeydiyyat davam edir. Polşada da var onlayn təhsil. Müraciət edirlər, heç bir yerə getmədən elə işlərində, öz işlərini işləyə-işləyə təhsillərini də alırlar və sonda da diplomlarını əldə etmiş olurlar, çox rahatlığına. Mehriban xanım, təşəkkür edirəm sizə təhsil saatına gəldiyiniz üçün. Sizi yenə gözləyirik, çünki yenə deyim, bu bir enerjidir, bir güvəndir, bir etibardır ki, insanlar kimlərsə kimlərə bağlanır, kimlərsə kimin dediyi onun ürəyinə, beyninə daha yaxın gəlir. Ona görə də sizi yenə burada gözləyirik. Mən isə istəyirəm, ünvanları bir daha xatırladım ki, Kaspen Plaza 3-cü korpus, 4-cü mərtəbə, hamının tanıdığı Nizami metro stansiyasının yaxınlığı İstanbul Qrup Təhsil Mərkəzi. Yaxınlaşın, Mehriban xanım çox səbirli, çox mülayim, çox savadlı, çox güləriz halda sizin bütün suallarınıza cavab verəcək, sizi narahat edəyim, bütün qaranlıq məsələlərin üzərində özü kimi işıq saçacaq və
Qərarsızsınızsa da belə, əgər fakültəni, peşəni, istiqaməti təyin edə bilmirsinizsə, yenə də yaxınlaşın. Mehriban xanım xüsusi testlər eləyəcək, uşaqla söhbət eləyəcək, onun içindəki o bizim görmədiyimiz tellərə toxunacaq və tez bir zamanda müəyyən eləyəcək ki, övladınız hansı istiqamətdə təhsil alsın. Əziz valideynlər və abituriyentlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbullarımız başladı. Heç bir imtahan vermədən sadəcə attestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə qəbul prosesini həyata keçirmir. Eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməkliyi göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Pozitiv olmağımın çox əsaslı bir səbəbi var. Çünki çəkilişdən əvvəl Ramal bəylə çox maraqlı məsələləri müzakirə elədik. Ramal müəllim də artıq bütün Azərbaycana üsyankar, təhsil eksperti kimi tanınır. Şadıq sizi görməyə burada Ramal Şəmşədli. Belə ki, Beynəlxalq Təhsil Mərkəzinin həm təhsilçisidir, həm rəisidir, həm də təhsil üzrə ekspertdir. Həm özü valideynlərlə görüşür, həm özü tələbələrlə görüşür, istiqaməti müəyyənləşdirir və zaman-zaman belə deyək də, mediada, televiziya kanallarında elə bir üsyankar fikirlər söylüyorsunuz ki, gündəmi əməlli başda silkələyirsiniz, Ramal bəy. Təşəkkür edirik ki, bizim təhsil saatında da təşrif buyurmuşsunuz. Bilirəm ki, burada da bir fırtına qopacaq, yenə bir ideya səsləndirəcəksiniz, yenə bir fikir səsləndirəcəksiniz. Amma bundan əvvəl istəyərdim ki, şirkət haqqında məlumat verəsiniz. Çox sağ olun Kübra xanım, mən də bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram və bütün şagirdlərimizə, bütün gənclərimizə mən uğurlar arzulayıram. Bilirsiniz, artıq imtihan nəticələri bəlli olmağa başlayıb. Bitti, bəli, hər şey bitti. Bəli, artıq yüksək nəticə toplayanda, az nəticə toplayanda hər kəs uğurlar arzulayıram. Əsas da ki, o nəticəni az toplayan gənclərimiz var ki, onlar depressiyadadır, bəli, qanqaraçılıqdır, bəli, valideynlərin baskıları var. Qətiyyən məyus olmasınlar, çünki bu son deyil. Əsas təhsil indən sonra başlayır. Necə başlayır, yəni, Ramal bəy? Bax, bu, sizə görə necə ən başlayır? Yaxşı fürsətdir, dəyərləndirmək lazımdır. Bu, qardaş ölkədə attestatla təhsildir. Bu, attestatla təhsil deyəndə hər kəsin bir qorxusu yaranır. Attestatla təhsil diploma Azərbaycanda tanınmır və yaxud da ki, qəbul olmaq asandır, amma oxumaq çətindir. Biraz uzaq ölkədir. Evladımızı gözümüzdən uzağa buraxa bilmək. Bəli, yəni, belə-belə səbəblər var, amma bəli, biz onların da cavablarını veririk hər zaman. Attestatla təhsil tam qanuni bir proqramdır, beynəlxalq bir proqramdır və bütün ölkələr arası tətbiq olunan bir proqramdır. Çünki bizim ölkəmizdə də bilirsiniz, yüzlərlə əcnəbi tələbələr təhsil alır, onlar da eyni qaydada attestat proqramla gəlib ölkəmizə təhsil alır ki, biz həmin universitetlərə çətinliklə daxil ola bilirik, yüksək bal tələb edilən ixtisaslar var və həmin ixtisaslarda görürük ki, yəni bir Afrikadan gələn gəncimiz oxuyur, Türkiyədə gələn gəncimiz oxuyur. Əgər Afrikadan gələn bir gəncimiz bizim dilimizi bilmirsə, bizim dövlət imtahan mərkəzi keçirdiyi imtahana hazırlaşmayıbsa, bu gəlib ölkəmizə tip təhsil ala, bəli, bu gəlib Azərbaycanımızda attestatla tip təhsil ala bilir, hüquq təhsil ala bilirsə, demək ki, bizim gənclərimiz də təhsil ala bilər və eyni proqramda bizim vətəndaşlarımız üçün, xarici ölkələr üçün müəyyənləşdirilib. Ona görə bu proqramı mütləq şəkildə, doğru bir şəkildə dəyərləndirmək lazımdır. Bilirsiniz, 146 Nazirliyimizin qaynar xətt nömrəsi var. Valideynlərimiz diplomu tanınmağından bağlı. Narahatçılığı varsa 100% Təhsil Nazirliyimizin qaynar xəttinə əlaqə saxlaya bilərlər. Eyni zamanda həmin Nazirliyimizin saytında universitetlərin, hansı universitetlərin diplomlar tanırsa onun adları var, tanınan və tanımayan universitetlərin. Və valideynlərimiz bilməlidir ki, Türkiyə Dövlət Universitetlərinin hər biri Azərbaycanda tam olaraq tanınır. Bilirsiniz, Türkiyə Dövlət Universitetlərində qəbul qaydaları fərqli-fərqli şərtlərdə olur. Hər universitetin qəbul qaydaları eyni deyil. Elə universitet var, attestatla qəbul edir, elə universitet var, YÖS, ESEİT, elə universitet var, Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsilə qəbul edir. Hə, bu o demək deyil ki, Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsi gedənlərə özəl bir imtiyaz var. Və imtiyaz var. Bəli, bəli.
hər kəs eyni təhsil haqqını ödəyir, dəyişən bir şey yoxdur. Eyni yataqxanada qalır, eyni dərsləri görür, eyni diploma alır və diplom təsdiqində də eyni rüsumu ödəyir, eyni qaydada müsabiqədən keçir. Yəni, bunun heç bir fərqi yoxdur. Heç bir fərqi yoxdur. Məqsədə gedən yollar müxtəlifdir. Bəli, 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 bəli. Yəni, hər öz yolunu seçir, öz yolu ilə da həmin məqsədə doğru gedir və burada bir açar söz var, o da beynəlxalq proqramdır və ondan əlavə də beynəlxalq təhsil mərkəzidir ki, bütün bu yolları, bütün məqsədləri yerinə yetirilməsi üçün gənclərə dəstək olur. Ramal bəy, siz Türkiyədə təhsil almışsınız. Bəli. 4 il bakalavr, daha sonra 2 il orada bir əmək fəaliyyətiniz olub. Bilirəm ki, Türkiyədə təhsil almanızla yanaşı bir tələbə diasporunun formalaşmasında böyük rol oynamışsınız Türkiyə universitetlərində və hal-hazırda Türkiyədə kifayət qədər belə deyək, bizim uşaqlar təhsil alır. Onlara ilk məsləhətiniz nədir? Bax, hal-hazırda təhsil almaq istəyən, biraz qorxan, biraz çəkinən, hələ ixtisasını müəyyən etməyən, amma haradasa %80% əmindir ki, Türkiyədə təhsil almaq istəyir. Bax, onlara nə deyərsiniz? İnanın ki, mənə az bal toplayan gənclərimizin çoxu həmin fənləri sevmirlər. Məsələn, riyaziyyatı sevməyən bir gəncimizi riyaziyyat fənninin ağırlıqlı olduğu bir qurba yönəldirdiyimizdə təbii ki, nəticəni az əldə edəcək. Və yaxud da ki, humanitar fənlərə marağı yoxdur bir gəncimizin, onu yönəltmişik o fənlər olan ixtisasa, təbii ki, yenə nəticə burada aşağı olacaq. Eyni qaydada Türkiyədə elədir. Ramal bəy, bilirəm ki, hər gün sizin qəbulunuza düşmək istəyən, sizinlə görüşmək istəyən yüzlərdə tələbə və valideynlər var və onların hamısının birinci sualı, əminəm ki, hər birdəki diplomların tanınması sonra necə olacaq? Əsasən, valideynlərimiz müraciət etdiyində ən çox o sualı verirlər və biz də o suala qarşıyıq. Çünki niyə qarşıyıq o suala? Əsas sual o deyil. Əsas sual o olmalıdır ki, mən övladıma bilirsiniz, dünyada artıq sistem dəyişir, istər bu biznes bazarı olsun, istər təhsil olsun, istər cəmiyyət olsun, hər sahədə artıq bilir, dünya dəyişir. Bəli. Və valideynlərimizin sualı olmalıdır ki, biz övladımıza hansı istiqamətdə təhsil verməliyik ki, gələcəkdə çətinlik çəkməsin. Bəli. O çox önəmlidir, yəni bunu araşdırmalıdırlar. Diplom tanınmağı, əgər olmasaydı, biz bu efirdən hər gün çıxış etməzdik və buna müdaxilə olunardı ki, diplomlar tanınmır. 30 minə yaxın Türkiyədə Azərbaycanlı tələbələrimiz təhsil alır. Bu nə deməkdir yəni? Valideynlərimiz bilməlidirlər ki, 100% əmin olmalıdırlar ki, diplomlar Azərbaycanda tam olaraq tanınır. Buna arxayın olsunlar. Yenə deyirəm, hər zamanda qeyd edirəm. Buna da tam əmin olmaq istəyirlərsə, Nazirliyimizin 146 qaynar xəttindən əlaqə saxlayıb dəqiqləşdirə bilərlər. Hətta Nazirliyimizin öz səhifəsində tanınan və tanınmayan universitetlərin siyasəti də var. Bəli. Bu çox önəmlidir. Valideynlərimiz ən çox narahat olduğu mövzu olsun ki, biz övladımıza necə düzgün ixtisas seçək? Bu çox önəmlidir. Və hansı ixtisaslar daha əlverişli ola bilər? Hansılar daha əlverişli? Baxın, sizin kifayət qədər böyük bir təcrübəniz var bizim ki... Bizim üçün əlverişsiz ixtisas yoxdur. Bütün ixtisaslar əlverişlidir. Yəni, bütün peşələr əlverişli olduğu kimi, bütün ixtisaslar da əlverişlidir. Yəni, yaxşı müəllim hər zaman yaxşı yerdə işləyir. Yaxşı hüquqşünas hər yerdə amma, olur. Amma burada bir məsələ var. Məsələn, əgər, gəlin, mən səhv eləyə bilərəm, səhvim varsa çox istəyərəm ki, məsləhət verib yanlışlıqdan mən xilas edəsiniz. Tutalım müəllim sahəsi, mən sizinlə tam razıyam. Amma əgər bazarda, əmək bazarında müəllim kadrı həddən artıq çoxdursa və mən bir gənc müəllim olaraq mənə uzun illər tələb olunur ki, mən o boyda bazarın içində öz keyfiyyətli bacarığımı, bilimi ortaya qoymaq üçün mənə illərim gedir axı. Düzdür, razısınız mənlə? Bəli, bəli. Yəni, sanki həmin o əmək bazarında yaxın 5 ildə belə deyək də ələnəcək, elə müəllim olsun. Yaxşıları pislər arasında və mənim də 5 ilim gedir ki, mən o 5 il ərzindəki o ələnmə prosesi olacaq. 5 ilə mən özümü təqdim eləyə bilərəm, həm də mənə təcrübə lazımdır, iş təcrübə və s. Mənim dediyim bilirsiniz nədir? Bəzən elə ailələr var ki, bununla tez-tez rastlaşıram. Məsələn, deyir ki, mənim varım yoxum, bir övladım var və mənim gücüm çatacaq yalnız 4 il ona dəstək olum ki, bu təhsilini alsın. Düzdür, Türkiyədə mən bilirəm ki, siz bizim uşaqlar üçün təqaüd proqramları da alırsınız, onların qiymətləri yaxşı olanda onların belə deyik, müraciətlərini də universitetlərə həyata keçirirsiniz ki, endirim alasınız onların təhsil haqqından. Bu öz yerində, orada qayıdacaq, o məsələdə qayıdacaq. Amma bir validən düşünür ki, mən buna 4 ildən artıq maddi dəstək göstərə biləcək halım yoxdur. 4 ildən sonra bu artıq əmək bazarına çıxsın və ailəsinə, özünə dəstək ola bilsin. Bu məsələ də çox vacibdir. Bunlar çox önəmli məsələlərdir. Burada mən, bilirsiniz, gördüyüm qism odur ki, yəni şəxsən biz də bunu yaşamışıq, Kübra xanım. Yəni, bizim özümüz
təhsil aldığımız müddətdə həm oxuyurduq, həm işləyirdik. Yəni, gənclərimiz elə valideynin ümidinə qalmamalıdır. Bu normal bir şeydir. Yəni, təbii ki, valideyn fikirləşə bilər, mən 4 il övladın arxasında dururam, təhsil alsın və 4 ildən sonra da necə olacaq? Yəni, 4 ildən həmin valideynlərimizin, mən yenə üst tuturam, gənclərimiz tənbəl olmamalıdır. Ki, tənbəl də deyirlər. Sadəcə, şərait yaratmaq lazımdır. Yəni, bəli, bizim yüzlərlə gəncimiz var ki, həm təhsil alır, həm də işləyirlər. Hansı istiqamətə geçsinlər? Bax, hansı istiqamət onları imkan verir ki, təhsil aldıqca... Mən bu istiqamət mühəndislik deyə bilərəm, həkimlik də deyə bilərəm, çox sahə deyə bilərəm. Amma məsələ o deyil. Məsələ o, həmən o insanımızın, o şagirdimizin potensialıdır, gücüdür. Yəni, onun gücünə görə biz ona istiqamət verməliyik. Biz ona görə hər dəfə verilişlərdə deyirik ki, mütləq bizə müraciət edin, biz bunu ödənişsiz edirik. Konsultasiya, bizə ödənişsiz konsultasiya xidmətimiz var. Biliyorsun, potensial dəyərləndirmə testi var, bundan keçsinlər. Biz baxaq görək, bu yaxşı iqtisadçı mı ola bilər, yaxşı mühəndis mi ola bilər, yaxşı həkim mi ola bilər. Biz bunu ondan sonra müəyyən edə bilirik. İqtisasının fərqi yoxdur, hər hansı iqtisas olursa olsun. Adi həkimliyi belə, bilirsiniz, 6 il oxuyurlar, 6 il oxuduqdan sonra həkim ola bilmirlər. Plus onun 4 ildə uzmanlığını oxumaq lazımdır. Bəli. Yəni, baxırıq ki, bütün ixtisaslarda zamanla peşəkarlaşma var. Yəni, bu geçicidir. Yəni, onsuz da insanlarımız bilməlidir ki, gənclərimiz. Biz bu əziyyəti, bu çətinliyi çəksək də, çəkməsək də bu ömürdən gedir. Ya belə, ya elə. Biz ya sahəmizdə peşəkar olmalıyıq. Ya bunu 4 ildən sonra peşəkar, belə deyək, bu universitetin divarlarını tərk etməliyik. 2015-ci ildə universiteti bitirdiyimdə, yəni bu təcrübəyə, yəni bu, necə deyim, biliyə, bu bacarığa sahib deyildim. Amma öz üstümdə işləyə-işləyə, yəni 2015-ci ildə universitet bitirmişəm mən, yəni artıq biz 2022-ci ildəyik. Baxın, bu 7 ilin bir əziyyətidir. Nəticəsidir ki, mən bugün buradayam. Bəli, ona görə gənclərimiz fikirləşməlidir ki, mən universiteti bitirdim, gəldim, dərhal bir işə başlayacam, 1500-2000 manat maaş alacam. Belə də olmaz yəni. Elə istəyiriksə, biz çalışmalıyıq ki, biz... Ən yüksək nəticəmiz, yəni girişimci olmaq, öz güvən bu çox önəmlidir. Bizə müraciət etdiklərində deyirlər ki, bu ixtisası övladımız oxuyub bitirdiyində harada işləyəcək? Biz deyirik ki, siz elə deməyin, bu ixtisası bitirdiyində övladlarımız nə iş qura bilər? Hansı işləri qura bilər? Bu çox önəmlidir. Vizyonunu. Vizyon daha geniş olmalıdır ki, artıq nələm? Gənclərimiz ona fikirləşməlidir, beyinləri ona işləməlidir. Sahibkarlıq. Bu çox önəmlidir. Biz istəyirik ki, dərhal yüksək maaş alaq, rahat olaq və əlavə saatlarla işləməyək biz. Yəni, belə bir hallar bizdə çox olur, amma genel etibarilə biz müşahidə etmişik ki, xaricdə təhsil alan gənclərimizin əksəriyyəti o fikirdə deyirlər. Daha çox zəhmətkeş olurlar. Zəhmətkeş olurlar. Daha çox əziyyətə qatlaşan olurlar. Daha çox öz güvən olur. Çünki valideyndən kənarda olur, bu çox önəmlidir. Öz ayaqları üstündə durmaq öyrənir. Yəni, bir insanımızın, bir gəncimizin başarılı olmağının səbəbi öz güvəndir. Adi, yəni belə deyim də, Kübra xanım, əgər maşın sürməyə cəsarəti olmayanın, olmayanın necə bir yaxşı bir peşəkar maşın sürə bilər? Bu da onu kimidir? Hər şey öz güvəndir. Belə deyək də, ən bahalı avtomobilin sükanının arxasında belə otursaq, yenə nəticə sıfır olacaq. Bəli, qorxu varsa, öz güvən yoxdursa, dəstək yoxdursa olmayacaq. Çox doğru bir təsbit etdiniz. Hal-hazırda bizim oğlan övladlarımızın valideynlərini və yaxud tələbə namizədlərimizi narahat edən bir məsələ var. O da hərbi çağırışdan möhlət hüququnun əldə olunması ilə bağlıdır. Çünki çox təəssüf ki, biz hər gün bu barədə danışmağımıza baxmayaraq, bəzi valideynlərimiz düşünür ki, əgər övladım xaricdə təhsil alırsa, ona möhlət hüququ verilməyəcək. Buyurun, bir daha deyirəm, Ramal bəyin nəyə təcrübəsindən deyirəm yararlanın. Çünki bu insan vaxtında gəncəcik, 16-17 yaşında tək başına Türkiyəni fəth etməyə getdi. Bəli, Türkiyə universitetlərinin birinə özü qəbul oldu, 4 il orada təhsil aldı, orada Azərbaycanlı tələbələrin bir komitəsini yaratdı, daha 2 il orada əmək fəaliyyətini, belə deyək də, yaratdı, əziyyət çəkdi və sonra düşündü ki, vətənə qayıtmaq lazımdır. Və bax, bu hərbi çağırışla bağlı, çünki hamısını yaşamışsınız, buyurun, danışın. Bəli, Türkiyə Dövlət Universitetlərinə daxil olduqları zaman mütləq şəkildə möhlət hüququ verilir. Və bitirdikdən sonra da, yəni qanunda necə varsa, yəni bir illik hərbi vəzifələrini yerinə gətirirlər bizim gənclərimiz. Sonra da yenə işlə təminatlıq məsələsi var ki, yəni bəzən valideynlər deyir ki,
bəs işlə təminatlıq varmı? Yəni o valideynlər də bilməli şeyiz. Azərbaycanda belə oxuduq, oxuyub bitirdiyimizdə dərhal işinə təminatlıq yoxdur. Yəni elə əgər, bir qanun yoxdur əslində. Elə bir, bəli, elə bir şey də yoxdur. Çünki müstəqil bir iqtisadiyyat var, müstəqil bir bazar iqtisadiyyatı var. Bəli, dövlət işində işləmək istəyirsə, mütləq dövlət qulluğunu imtahan verməli. Özəl şirkətlərdə də yenə CV-dir, müsabiqələrdən keçməli. Bu qaydada olur. Yəni bəli, sonra tələbələrimiz istəsə magistraturasını yenə Avropada, başqa-başqa ölkələrdə davam elətdirə bilərlər. Yəni biz qəbul prosesindən tutmuş gənclərimizin Erasmus proqramları olsun və oxuduqları ixtisas üzrə staj imkanları olsun. Hətta bitirdikdən sonra diplomun təsdiqi və oxuduqları sahə üzrə Avropada mı, Amerikada mı təqaüd proqramlarının, magistratura proqramları olsun. Buna qədər biz istiqamət verə bilirik. Yəni, ən əsası da yəni, bitirib gəldiklərində də yenə bu sahə üzrə hansı işlər qura bilərlər, hansı şirkətlərdə, hansı dövlət qurumlarında işləyə bilərlər, biz onlara da yenə istiqamət veririk və nəticə itibarilə yəni bizim gəncliyimiz, bizim dövlətimiz, bizim millətimiz qazanır. Biz qazanırıq. Bəli, biz qazanırıq. Tamamilə doğrudur. Yəni sabah mən hansısa bir dövlət qurumuna gedib, hansısa bir probleminin həll olunmasını tələb edərkən, bir də görürəm ki, Ramon müəllimin məzunlarıdır, universitetləri bitirib gələn uşaqlardır. Keçən dəfə burada sizin məzunların biri ilə söhbət elədik. Özü də etiraf elədi ki, bir zamanlar valideynləri onu yanlış istiqamətə yönləndirmişdilər. Və sizin sayənizdə düzgün bir ixtisas seçimi əldə elədi, məzun oldu və hal-hazırda çalışır və halından, həyatından da çox məmnun idi. Amma bəy, siz hər zaman qabaqcıl və innovativ fikirlərlə öndə olmuşsunuz və mən çox sevinirəm ki, sizin kimi bir gəncliyimiz var və gəncliyi öz ardı ilə aparan bu təhsil sayəsində bir liderimiz var. Hal-hazırda dünyada, Avropada ən böyük təhsil istiqaməti haradır? Yəni, qlobal dünyadan baxanda təhsilin hansı istiqamətə getməyini görürsünüz? Yəni bu, bilirsiniz, Türkiyə baxdığımızda biz baxırıq ki, gənclərimiz əsasən tibb təhsili, Türkiyə dediyimizdə və Almanya dediyimizdə ağla tibb təhsili gəlir. Bəli. Texnologiya dediyimizdə ağla, məsələn, həmən Amerika gəlir. Bəli. Və yaxud da ki, nə bilim, tarım, ziraat sahəsi dedikdə ağla, məsələn, Avropa ölkələrindən Hollandiya, başqa-başqa ölkələr gəlir. Yəni, bu ixtisaslar üzrə dəyişir. Yəni, dünya artıq elə bir düzəmə düşüb ki, öz aralarında sanki bölüşüblər. Bəli, bəli. Məsəl üçün, düzdür, uyğunsuz ixtisaslar da var. Təbii ki, yəni biz mütləq şəkildə həmən şəxslərə biz baxırıq ki, gəncimiz müraciət etdi, psixoloji üzrə təhsil almaq istəyir. Amma biz onun potensialına baxırıq ki, bu həkimliyi oxuyacaq gücdədir. Biz artıq onun o duyğusunu aşılayırıq. Və nəticə itibarilə yaxşı bir həkim olaraq ölkəmizə xidmət etməyə başlayır. Bəli, bu çox önəmlidir. Yəni, bilirsiniz necə, Kübra xanım, yəni bir insanın, yəni mən bunu özəlliklə vurguluyuram, artıq bilirsiniz, nəticələr bəlli oldu. Bəli, artıq. Bu çox önəmlidir. Bilirik şansları, kim əldə elədi, kim yox. İnanın ki, mən o psixologiyanda özümdə yaşamışam. Bax, burada nə qədər biz gənclər çıxardırıq bura, məzun olan gənclərimiz var. Yəni, biz demirik ki, bizə müraciət etdiyində biz onları dərhal Türkiyəyə göndərəcəyik. Övladlarımız hələ həyata yeni addım atırlar. Bəli, müstəqil həyata. Bəli, müstəqil həyata yeni addım atırlar. Onlara biz dəstək olmalıyıq. Razıyam. Onlara biz çıxış yolları. Yəni, inanın mənə, Türkiyədə oxumağın elə çox büdcədə çıxmır. Bilirsiniz, təhsil haqları. Ortalama nə qədər olur? Bax, siz indi valideynlər dinləyir. Dövlət yataqxanaları bilirsiniz, Türkiyədə ödənişsizdir. Amma özəl yataqxanalarda bir tələbəmiz özəl yataqxanada qalsa, cib xərcliyi ilə bir yerdə ortalama aylıq 300-350 manat kifayət edir. Siz keçən dəfə jurnal gətirmişdiniz. O qədər xoşum gəldi jurnaldan ki, həmin tələbənin hətta belə deyək də çay içməyinə qədər hesablanmışdınız, büdcəni çıxartmışdınız ki, gündəlik xərci tutalım. Çay içsə nə qədər olacaq, şirniyyatla çay içsə nə qədər olacaq, yataqxanası nə qədər olacaq. Ona görə də əziz valideynlər, hər hansı bir sualınız varsa, elə bu dəqiqə gecikmədən nömrələri görürsünüz, zəng edirsiniz şirkətə. Nə sualınız varsa, İstəyir uşağın cib xərcliyindən tutmuş, ödənişindən tutmuş təhsil haqqısına qədər bütün məlumatları sizə verəcəklər. Jurnalı sizə göndərəcəklər. Əgər uzaqda yaşayırsınızsa, bölgələrdə yaşayırsınızsa, həmin jurnalın PDF variantını, yəni Ramal bəy ona qədər düşünüb, yəni bölgədəsizsə, uzaqdasizsə o da problem deyil. Sizə geri dönüş edəcəklər, suallarınıza cavab verəcəklər. Buyurun, sadəcə bu haşiyəni çıxmaq istədim. Bəli, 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 Kübra xan, biz yəni, yenə deyirəm, dövlət yataqxanasında qaldıqda bir tələbəmizin ortalama 150 manat
xərci çıxa bilər. Özel yataqxanada qaldıqlarında dediyim kimi 300-350 manat. Dövlət yataqxanasında birinci ili qəbul olmaq biraz çətindir, çünki yerlər tutulur. Amma ikinci ildən tələbələrimiz istəsələr dövlət yataqxanasına müraciət edərək qala bilərlər. Yəni orada təqaüd proqramları da var. Pulsuz idman, yeməkdə endirimlər. Hətta keçən dəfə sizin tələbəniz dedi ki, mən deyil, yaxşı qiymətlər əldə etdiyim üçün artıq qiymətləri də bəli, universitet mənə belə, universitet özü belə deyək də pulsuz ödənişsiz, pulsuz marşrutlarda məsəl üçün nəqliyyat xərcləri. Yəni inanın ki, bir şəkildə onu məsəl üçün valideyn bir şəkildə əldə eləyir. Əsas odur ki, əziyyət çəkilib indiyə qədər bu əziyyəti axıra qədər davam etdirmək lazımdır. Bu diplomu bu övladımıza verməliyik və o gələcəyin bir mütəxəssis olaraq oxuduğu sahə üzrə fəaliyyət göstərməlidir. Rəhal bəy, təşəkkür edirəm. Motivasiya üçün təşəkkür edirəm. Uşaqlar üçün şans yaratdığınız üçün təşəkkür edirəm. Mən isə burdan ATV kanalına da təşəkkür edirəm ki, bizim üçün bir şans yaradıb ki, burdan valideynlərə, abituriyentlərə, uşaqlara səslənə bilirik. Təhsil almaq heç vaxt gec deyil. Təhsil saatında olaq. Maraqlı xəbərlərimiz var. İki ildə Azərbaycanda qurulan və dünyaya açılan Elit Akademi şirkətlər qrupu bu illər ərzində 5200-dən çox tələbənin gələcəklə bağlı ümidlərini doğruldub və onların təhsil xəyallarının gerçəkləşməsinə vasitəçilik edib. Şirkət hazırda Türkiyənin tələbə vakant yerlərinin sayı 2000-dən çox olan 40-dan artıq dövlət universiteti və demək olar ki, bütün özəl universitetləri ilə sıx əməkdaşlıq edir. Şirkətimiz 10 ildə eyni adda fəaliyyət göstərir. Şirkətimizin hazırda Lənkəran, Kürdəmir, Sumqayıt, Bakı filialları mövcuddur. Siz də Türkiyədə təhsil almaq arzusundasınızsa, vaxt itirmədən ən yaxın filiallarımıza müraciət edə bilərsiniz. Bundan əlavə Elit Akademi sizə 10 illik təcrübə, peşəkar xidmət və hər büdcəyə uyğun qiymət, təqaüd imkanları, təhsil müddətində daimi dəstək və digər xidmətlər təqdim edir. Siz də öz təhsil xəyallarınıza çatmaq istəyirsinizsə, Elit Akademiyə müraciət edin. Əziz dostlar, təhsil saatı bilirsiniz ki, qonaqlı qaralıdır və bizim qonaqların digər qonaqlardan fərqi ondan ibarət ki, bizim qonaqlar hamısı təhsillə bağlı olan insanlardır və əksəriyyəti təhsil üzrə məsləhətçilərdir, ekspertlərdir, xaricdə təhsil üzrə məsləhətçi və ekspertlərdir və hal-hazırda Elit Akademiya qrupun iki nümayəndəsi bizimlədir, Bəşir Fuad və Qəniyev Günel. Hər ikinizi burada görməyimizə şadıq. Çox sağ olun. Bilirik ki, indi mövsümün ən qaynar anlarını yaşayırıq. Çünki tələbələr kimsə qəbul olub, kimsə qəbul olmayıb. Çox adam belə deyək də risk eləmək istəmir. Deyir, qəbul olmamışam, eybi yoxdur. Bir ilə gözlüyüm, sonra olaram. Amma mən düşünürəm ki, bir ili itirməkdənsə atistatla həmin o bir illik təhsili, yəni artıq xaricdə əldə eləmək olar. Təbii. Və bu söhbətə getməmişdən əvvəl, mən istəyirdim Günel xanım şirkət haqqında məlumat verəsiniz ki, biz sizi tanıyırıq, amma dostlarımız da sizi tanısın. Hamını salamlayıram. Elit Akademi 2012-ci ildən bu yana fəaliyyət göstərir. 10 ildə artıq, az müddət deyil. Bəli, Azərbaycanda yaradılan ilk xaricdə təhsil şirkətlərindən biridir. Bu 10 illik fəaliyyətdə də biz 5000-dən çox tələbəni artıq Türkiyə universitetlərinə yerləşdirmişik, belə deyək. Onlardan çoxu artıq məzun olub vətənə qayıdıblar, bəziləri Avropaya çıxış ediblər, bəziləri Türkiyədə qalıb işləyirlər. Hal-hazırda da mümkün qədər tələbələrə kömək və dəstək olmağa çalışırıq. Bizim şərtlərimiz belədir ki, tək atistatla heç bir imtahan tələb olunmadan Türkiyənin istənilən universitetinin istədikləri bölüm üzrə qəbullarını biz götürə bilirik. Yəni istənilən fakültə üzrə, istənilən ixtisas üzrə, istənilən istiqamət üzrə. Bəli. Bunun üçün yalnız və yalnız tələb olunan bir şərtdir, o da atistatdır. Bəli. 11 illik atistat. Bəli, heç bir imtahanda tələb olunmayacaq. Tələbələr yalnız 11 illik atistatlarını gətirəcəklər, biz də qəbullarını götürəcəyik. Artıq dünya o qədər genişdir ki, Çində yaşayan insan Azərbaycanda təhsil ala bilər, düzdür. Türkiyədə yaşayan insan Amerikada təhsil, yəni artıq təhsilin bir sərhəddi yoxdur. Üstəgəl indiki internet əsri və bu müxtəlif platformalardan istifadə, yəni heç bir qadağa yoxdur, yəni heç bir mümkünsüz bir şey yoxdur artıq. İnsanlar isə bəzən düşünür ki, elə evdə olmağım yaxşıdır, evdən kənara, yəni biz bunu ölkə olaraq nəzərdə tuturam, yəni elə Azərbaycanda təhsil alaq. Bax, Türkiyədə təhsil almaq istəyən insanlar var,
onlar biraz belə deyək də 50-50-yə qalıblar. Nə seçim eləyə bilmir, o tərəfə nə seçim eləyə bilmir, bu tərəfə. Məsəl üçün siz onlara hansı bir motivasiyanı, hansı bir fikri və hansı bir faktı, hansı bir üstünlüyü və yaxud hansı bir bonusu göstərə bilərsiniz ki, məhz Türkiyədə təhsil bax bu üstünlüklər verir. İlk öncə evdən çıxmayanlar, yəni ölkəni tərk etmək istəməyənlər, yəni bunların sayı çoxdur. Evdar xanımlar olsun, işləyənlər olsun, ümumiyyətlə çıxmağa belə deyək şəraiti olmayanlar olsun. Bunlar da təhsil ala bilər. Necə? Bizim qiyabi təhsil proqramımızdan. Şərtlər eynidir, yalnız attestatdır. Sadəcə belə bir üstünlük var ki, siz evdən çıxmırsınız, onlayn şəkildə 4 illik təhsili müddətin yəni başa vurursunuz. Bu məncə çox böyük bir avantajdır. Həm ölkəni tərk etmirsiniz, həm də diplomunuz yəni sizin hazır vəziyyətdə olur. 50-50-yə seçim arasında qalan insanlar var ki, Azərbaycanda da təhsil ala bilər, yəni kifayət qədər bal yığıb, belə deyək. Amma Türkiyədə həmin o balla və yaxud attestatla və yaxud YÖS-lə və yaxud sizin vasitənizlə universitetlərə qəbul ola bilər. Onlara nə deyərdiniz? Tələbələrdən bunu belə deyə xahiş etmək istərdik ki, ümumiyyətlə istədikləri bölüm üzrə, universitet üzrə məlumatları olsun və axtarış etsinlər. Və həmin vaxt onlar görəcək ki, Türkiyədə oxumağın avantajları nə qədərdir, üstünlükləri nə qədərdir. İlk öncə tələbə şəxs, yəni başqa bir ölkəyə gedir. Bu özü böyük bir avantajdır. Başqa yəni insanlarla tanış olur. Ola bilər yəni mədəniyyət eynidir, dil oxşardır falan, amma istər istəməz fərqli bir kültürə addım atırlar. Başqa bir mədəniyyət. Eynən, bəli, həmin Türkiyədə elə bir ölkədir ki, orada bütün dünyadan tələbələr var. Bütün dünyadan. Düzdür. Onlarla əlaqədə olurlar, kontaktları olurlar. Həmçinin Türkiyə universitetlərində bizim qəbul götürdüyümüz universitetlər mavi diplom deyilən bir diplom var. Bəli, Europass. Bəli, bu diplom Avropa ölkələrində keçərlidir. Yəni tələbələr Türkiyədə oxuyaraq birbaşa Avropaya belə deyək çıxış əldə etmiş olurlar. Bu özü böyük bir üstünlükdür ki, bunun üçün nə qədər burada qalıb belə deyək çalışmaq lazımdır. Bundan əlavə təhsil sistemidir. Orada aldıqları bilik və bacarıqlardır, keçdikləri stajlardır. Onlara gələcək həyatlarında çox böyük nailiyyətlər gətirəcək. Günel xanım, çox ümid edirəm ki, sizin sadaladığınız danılmaz faktlar indi sizi izləyən bir sıra gənclər üçün bir motivasiya olacaq İnşallah. Və onlar da toparlayacaqlar özlərini və buradan bildirirəm ki, aşağıda nömrələri görürsüz, Elit Qrup Akademiyanın nömrələrini. Biz öz tərəfdaşlarımızla belə bir razılığa gəlmişik ki, ancaq və ancaq təhsil saatı üçün müəyyən bir indirim kampaniyaları keçirsinlər ki, siz zəng edirsiniz bu nömrələr, bax elə indicə bizim adımızı çəksiniz, deyirsiniz ki, təhsil saatında Elit Qrup Akademiya haqqında məlumat eşitdik, onların xidmətlərindən istifadə etmək istəyirik, bəs bizə indirim verin. Bu indirim belə deyək ki, sürprizdir, zəng edən kimi sizə deyəcəklər. Fuad bəy, istəyirəm söhbətimizi sizinlə davam eləyək, qəbul şərtləri barədə məlumat verin. Həm bakalavr üçün, həm magistr üçün hansı şərtlərdir? Həm qiyabi təhsil üçün, həm əyani təhsil üçün hansı şərtlərdir? Hansı universitetlərlə əməkdaşlıq edirsiniz? Buyurun. Çox sağ olun. İlk növbədə mən sizi, kollektivinizi və bizi izləyən dəyərli izləyicilərimizi salamlayıram. İlk növbədə bizi belə bir dəyərli bir verilişə çağırdığınıza görə sizə də təşəkkür edirik. Mən Bəşrov Fuad, Elit Akademik Şirkətlər Qrupunun direktoruyam. Bayaq Günel xanım qeyd etdiyi kimi bizim şirkətimiz 2012-ci ildən fəaliyyət göstərir və indiyə qədər 5000-dən çox tələbə bu uğurlu yolda bələdçilik edib. Təbii ki, bələdçilik edib. Bəli, bəli. Biz bununla əslində qürur duyuruq. Yəni nəyə görə qürur duyuruq? Çünki bizim əsas məqsədimiz gənclərimizi daha uğurlu bir yola çəkməkdir. Bayaq siz qeyd etdiniz ki, kampaniyalarımızda çoxdur. Hər büdcəyə uyğun olsun, hər belə deyim, valideyn istəyinə uyğun olsun, biz onlara köməklik göstəririk bu barədə. Bizim belə bir kampaniyamızda 199 manat. Yəni bu şok kampaniyanın əslində hal-hazırda Azərbaycanda ilk eləyən Türkiyə şirkəti bizik, Türkiyədə təhsil şirkəti, belə deyim. Bizim qəbul şərtlərimiz də çox sadədir. Onu ilk öncə qeyd etmək istəyirəm ki, elə abituriyentlər var ki, 11 illik akademik təqvimdə baxırsan çox uğurlu nəticələr göstəriblər. Sadəcə bu imtihan vaxtı stres deyim ya da həyəcan deyim, bu vaxtlar o imtihana girirlər, o istədikləri uğur nəticəni əldə edə bilmirlər. Bu da istər-istəməz abituriyentdə motivasiya düşkünlüyü yaşayır. Bizim özgüvən hissi aşağı. Təbii ki, aşağı düşür. Ona görə də bir ilinə yaxşı baxa bilmirlər, depressiv olurlar. Necə də baxırsınız? Bəli, biz də əsas məqsədimiz elə abituriyentləri uğurlu yola çəkməkdir. Nəyə görə? Çünki
abituriyentler bir il ərzində istəyirsiniz psixoloji sarsıntılar yaşayırlar. Əsas bizim məqsədimiz də o abituriyentleri bu düşkünlüyündən azad edib daha yüksək bir motivasiya əldə etmələrini köməkli göstərmək. Parlaq həyat yaşamağa vadar etməkdir, düzdür. Ona görə biz qəbul şərtlərində çox sadələşdirmişik, çox sadə eləmişik. Belə deyim, ilk öncə tələbələr yaxınlaşırlar bizə. Tək şəxsiyyət vəsiqəsi ilə biz onların əvvəlcə qəbullarını alırıq. Onlar bu qəbul şərtlərinə köməkli göstərir. Sonradan onlara müəyyən bir vaxt verir. Bu vaxt ərzində onlar biz istədiyimiz sənədləri gətirirlər. O sənədlər də çox sadədir. Atestatdır, transkriptdir, ya bu kimi şəkil, bu kimi sadə bir sənədlər. Bəli, bir gün içində bəli. O vaxtda veririk. Biz də hətta Türkiyənin bir çox universitetinə bir gün ərzində qəbul ala bilirik bizim şirkət olaraq. Yəni bu da bizim üçün böyük bir uğurdur. Biz sözlə deyil, nəticələrlə danışırıq. Bayaq da qeyd etdim ki, 5000-dən çox tələbəyə indiyə qədər bu uğurlu yolda bələdçilik eləmişik. Bu böyük bir nəticədir. İndi də davam edirik buna. Bizi bayaq qeyd etdiyiniz kimi bakalavr da var bizdə, magistratura, doktorantura hətta qəbullarımız da var bizdə. Onlara da köməkli göstəririk. Magistratura qəbullarda hətta çox rahatdır. Sadəcə diplomunu gətirir, şəxsiyyət vəsiqəsini gətirir, transkriptini gətirir. Bu şərtlərlə biz onları rahat şəkildə istədiyi universitetə qəbul ala bilirik. Həm qiyabisini, həm əyanisini əldə edə bilirsiniz. Magistratura anında, bakalavrında həm qiyabi, həm də əyani şəkildə qəbul ala bilirik. Türkiyədə magistr neçə illikdir təhsil? Magistratura bir ildən 2 ilə qədər davam eləyir. Yəni o da tezli tezli olaraq dəyişir. Necə dəyişir? Gəlin bu barədə danışaq. Çünki keçən dəfə belə bir belə deyək də o mübahisə yarandı. İnsanlar düşünürlər ki, magistr təhsilinin Türkiyədə fərqli sistemdir. Mən onu edə bilməyəcəm. Məsəl üçün bakalavr Azərbaycanda almış insanlar o barədə danışır ki, bacara bilməyəcəm. Sistem başqadır. İstər-istər, amma burada da məsəl üçün uğursuzluqla qarşılaşdı da, imtihandan keçə bilmədi və s. və axır, amma onun belə deyək də, gələcək həyatında magistr diplomu çox vacibdir. Təbii ki. Mən özümdə Türkiyədə təhsil almışam, bakalavrda, magistraturanda orada bitirmişəm. Təcrübəmə görə mən belə deyirəm ki, heç də çətin deyil. Əslində. Çətin deyil. İstəyən tələbə üçün, yəni öz güvəni olan tələbə üçün heç də çətin deyil bunlar. Tezli tezli olaraq da bunu deyə bilərəm ki, tezli şəkildə, sadəcə tezlidən fərqi olaraq, gələcək doktorantura pilləsinə əgər yerlənmək istəyirsə, tezli şəkildə təhsilini davam elətdirməlidir. Yox, əgər bu magistraturadan sonra işə adlamaq istəyirsə, əgər sadəcə tezli şəkildə də yetərlidir. Yəni ki, hər iki halda belə deyək ki, seçim insan özünə aiddir. Günel xanım, baxın, Türkiyə haqqında bizim dinləyicilərimizin, tamaşaçılarımızın, ümumiyyətlə auditoriyanın kifayət qədər məlumatı var. Amma bəzən elə orada incəliklər olur ki, onu hamı təbii ki, bilə bilmir. Onu ancaq təhsil üzrə belə deyək ki, o mütəxəssislər bilir, ekspertlər bilir və yaxud o şirkətlərlə əməkdaşlıq edən, yaxından əməkdaşlıq edən şirkətlər o ki, ola artıq 10 ildir bir fəaliyyət göstərən şirkətin əməkdaşları ola. Baxın, Türkiyə universitetləri haqqında nə deyə bilərsiniz ki, məsələn, bu göstəriciyə görə Türkiyə universitetləri tutalım, Avropa universitetlərindən seçilir, yaxud daha üstündür, daha perspektivlidir. Çünki mən özüm də indi belə deyək də, işimlə əlaqədar olaraq müəyyən statistik araşdırmalar aparıram, məlumatlar əldə edirəm. Türkiyənin top universitetləri artıq dünyanın top listində var və bu universitetləri bitirən belə deyək də, insanların diplomu bütün dəmir qapıları belə asanlıqla açan bir şeydir. Amma sizdən də bir eşidək, Türkiyə universitetlərinin üstünlükləri. Türkiyə universitetlərinin üstünlükləri ilk növbədə bayaq qeyd etdiyim mavi diplom məsələsidir. Elə tələbələr olur ki, deyir, mən bakalavrımı istəyirəm, Türkiyədə oxuyum, masterimi Avropaya çıxış etmək istəyirəm. Yəni, daha uzun müddətli planlar var. Bəli, akademik karyerada ilərləmək istəyənlərdir. Bu mavi diplom onlara işlərin o qədər asanlaşdırır ki, və bu mavi diplomu da Türkiyə universitetləri verir. Bundan əlavə Türkiyənin təhsil sistemi. Yəni, özünüz də qeyd etdiniz, Türkiyənin bir sıra universitetləri var ki, artıq dünya top listəsindədir. Bunlar ODTÜ-dür, İstanbul Teknikdir, Hacettepe-dir. Bu universitetlər artıq Amerika, Polşa, İtaliya universitetləri ilə eyni səviyyədə gedirlər. Ona görə yəni, bir insan yəni, Türkiyədə əgər başlayırsa karyerasına, həmçinin oxumağa başlayırsa, onu demək, bu o deməkdir ki, ona artıq bütün qapılar açılacaq. Yaxşı startdadır, belə deyək. Yaxşı startdadır, bəli. Həmçinin, belə deyim, diplom da verdikdə üstünlüyünə bir şey də əlavə etmək istəyirəm. Bu, bəzən valideynlərin və uşaqların belə deyək, qorxulu bir röyasına çevrilib də. Amma Türkiyə universitetləri belədir ki, insanlara təhsil vermədən onlara diplom vermirlər.
Yəni bu nüansı qaçırmamaqları istəyirlər. Eynən, yəni mən orada başqa vəsaitlərlə imtahanları keçim. Başqa belə bir şeylər yoxdur. Onlar səndən imtahanı tələb edirlər. Verirsənsə, verirsən, vermirsənsə, yəni o sən orada təzədən oxuyacaqsan. Eynən. Verirsənsə, bu çox yaxşı bir şeydir. Verirsən və yaxud yenə də hazırlaşıb verməlisən. Ekstradan 3 ildə vaxt verirlər. Bu çox yaxşıdır. Çünki aha, çünki diplomu, bəli, diplomu belə deyək, boş vermirlər. Təhsillə bir yerdə verirlər tələbiyə. Bilirsiniz, mən dəfələrlə bunu eşitmişəm Türkiyədə təhsil alan gənclərdən. Siz özünüz də Türkiyədə təhsil almışsınız. Təbii ki, təsdiqləyirsiniz bu faktı. Məsələn, bizim azərbaycanlı gənclərimiz hansısa fənlərdən axsaqlığı olanda oranın müəllim professor heyəti o uşaqlar üçün ayrıca bir belə deyək də, sinif açıb, o zəif uşaqları başlayır o fəndən daha çox belə demək, yükləməyə və öyrətməyə ki, bu uşaq sonra həmin o qrupda belə aşağı səviyyədə getməsin də, gəlsin qrupa və mən həmişə bunu deyirəm ki, deyirəm, siz inanın ki, o universitetin, o professorların onun etməyinin bir səbəbi var ki, mən diplom verirəm və bu diplomun məsuliyyətini daşıyıram. Düzdür. Ona görə də savadı vermədən mən öz diplomumu, öz adımı, məsələn, Kübra Məhərrəmovanın üstünə yazdırmayacaq. Tamamilə doğru. Sən bunu öyrənəcəksən, ya öyrənəcəksən, əziz valideynlər, əziz abituriyentlər, hal-hazırda nömrələri görürsünüz, Elit Qrup Akademiyaya zəng edirsiniz və hal-hazırda 199 manata, yəni belə rəqəm heç yerdə tapmayacaqsınız, heç yerdə eşitməyəcəksiniz. Türkiyə universitetlərində qəbul prosesini həyata keçirirlər. Sizdən tələb olunan isə sadəcə nömrələrə zəng etməkdir, sadəcə görüş əldə etməkdir, sadəcə gəlirsiniz həmin ofisə belə deyək, sənədlərdən də bayaq da bizim dostlarımız, çünki mən onları dost deyirəm, nəyə görə dost deyirəm? Çünki onlar xalqın, millətin elmlənməsi, təhsil alması uğrunda sözün əsl mənasında mübarizə aparırlar. Çünki ətrafdan o qədər belə miflər danışırlar, ətrafdan o qədər olmayan sözlər deyirlər ki, insanlara bunu anlatmaq həqiqətən də vaxt alır. Necə ki, diplomların tanınması barədə istəyərdim bir də danışarsınız ki, çünki çox adam deyir ki, elə deyil, əgər attestatla qəbul olubsa, onun diplomu tanınmayacaq və yaxud deyirlər ki, attestatla qəbul olmaq mümkün deyil və yaxud deyirlər ki, attestatla qəbul olubsa, o daha savadsız oradan çıxacaq. Bu, ən çox bilirəm ki, sizə də bu sualları verirlər və sizin də başlıca vəzifəniz odur ki, insanların beynindən bu neqativ fikirləri çıxarasınız. Çox gözəl bu sualı vurguladınız, çünki bizə də bu suallar çox tez-tez ünvanlanır. İnanın, əslində, bizə hər gün yazırlar. Təbii ki, əslində elə bir şey yoxdur. Nəyə görə yoxdur? Biz, yenə bayaq siz qeyd etdiniz ki, sübutlarımız var. Bizdən attestatla gedən tələbələrimizə hal-hazırda peşəkar doktor olanları da var, peşəkar müəllim olanları da var, peşəkar belə deyim, mütəxəssislərimiz də var. Yəni, onları bizim sübutlarımızdır, belə deyim. Bəli. Onları biz tez-tez görüşürük, onların mütəmadi söhbətlərimiz də olur. Yəni, elə bir şey yoxdur. Yəni, əlaqələr sizdə qırılmır. Təbii yəni, ki, əlaqələr yoxdur. Elə deyil ki, 4 il oxudu, bitirdi, elə deyil. Hətta istəyən tələbələr gəlib, elə şübhəsi olan tələbələrinə həmən bu tələbələrimizi görüşdürə də bilirik. Yəni, istədikləri vaxt-vaxt təyin edib, onları bizim ofisimizdə görüşdürə də bilirik. Ona görə deyən ki, bu kimi sualları özlərində bir problem yaratmasınlar, məncədə yaxınlaşsınlar ofisimizə. Bizim Bakıdan başqa Lənkəranda, Kürdəmirdə, Qəbələdə filiallarımız var. Fəaliyyət göstərir. Bir də ölkə xaricində Türkmənistanda, Özbəkistanda hal-hazırda bizim ofislərimiz var, fəaliyyət göstərir. Rayonlardan Bakıya gəlməyə çətinlik çəkənlər də olsa, onlayn şəkildə də biz müqavilə imzalayırıq. Bəli, onlayn şəkildə bizə müraciət edirlər. Biz notarial şəkildə, tam rəsmi şəkildə müqavilə imzalayırıq. İstədikləri bütün prosesləri A-dan Z-yə həyata keçiririk. Fuad bəy, Günel xanım, işləriniz bilirəm həddən artıq çoxdur. Çünki tələbə qəbullarını həyata keçirirsiniz, qəbulları aldıqda onların yerləşdirilməsini həyata keçirirsiniz. Həqiqətən işiniz çoxdur, işiniz çox əziyyətlidir və bir o qədər də qürur verici bir işlə məşğulsunuz. Təşəkkür edirəm ki, vaxt ayırıb gəldiniz. 199 manata sizə Elit Qrup Akademiyanın möhtəşəm bir təklifi var. Sağollaşıram sizinlə və yenidən təhsil saatında görüşərik.